Naxçıvanda Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar media və turizm sənayesi nümayəndələrinin iştirakı ilə Ulu Öndər Heydər Əliyevin izi ilə turunun təqdimatı keçirilib. Mərasimdə Heydər Əliyevin hakimiyyət illərində Azərbaycanın turizm sektorunda görülən işlər barədə ətraflı məlumat verilib. Ulu Öndərin Naxçıvandakı fəaliyyəti və Muxtar Respublikanın inkişafı istiqamətində gördüyü işlərdən bəhs edilib. Heydər Əliyevin izi ilə turunun Ulu Öndərin irsinin öyrənmək istəyənlər üçün mühüm mənbə olacağına əminlik ifadə olunub. Heydər Əliyevin Naxçıvandakı fəaliyyəti, eləcə də Ulu Öndərlə bağlı məkanlar haqqında tur iştirakçılarına geniş məlumat veriləcəyi qeyd olunub. Mərasim iştirakçıları həmçinin Naxçıvanda müxtəlif məkanlarda olaraq həmin yerlər haqqında geniş məlumat alıblar. Bu ümumən bir Naxçıvan marşrutudur, maraqlı marşrutdur. Bu həm Ulu Öndərin həyatı, ictimai siyasi fəaliyyəti ilə bağlı olan yerlərlə bağlıdır. Marşrut bu yerlər üzərində qurulub. Həmçinin məhz Ulu Öndərin qərarları, diqqəti nəticəsində qorunmuş, saxlanılmış, inkişaf etdirilmiş turizm resursları ilə bağlıdır. Məqsədimiz bu marşrutun davamlılığını təmin etməkdir ki, gələcəkdə də bu marşrut üzrə turlar təşkil edilsin, həm yerli, həm xarici turistlər üçün. Bu, həm Ulu Öndərin irsinin öyrənilməsi üçün vacibdir, həm də ki, gözəl Naxçıvanın turizm resurslarını göstərmək üçün çox vacib bir yeni marşrutdur. Biz inanırıq ki, uğurlu da bir turizm məhsulu kimi fəaliyyət göstərəcək. Bu marşrut, ümumilər Heydər Əliyevin Naxçıvanda yaşadığı illər, təhsil aldığı abiyyətlər, bərpasına, qorunmasına xüsusi diqqət ayırdığı abiyyətlər və onun zəngin irsinin yaşadığı, daşıdığı abiyyətlərə səfərlərdən ibarətdir. Və mən inanıram ki, bu marşrut bugün təqdimatdan sonra turizm sənayesi nümayəndələri tərəfindən çox səmərəli və kütləvi şəkildə istifadə olunacaq. Həm bugünkü gənc nəsillər, həm də gələcək nəsillərə ümumilər Heydər Əliyevin irsini aşılamaqda bir töhfə olacaqdır.